Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan bu gün Amerikalı həmkarı Joe Baydenin soyqırım açıqlamasına cavab verə bilər. Asabacon mətbuat az istinadla xəbər verir ki, prezidentin mətbuat katibi İbrahim Kalın Reuters agentliyinə açıqlamasında bildirib ki, Ərdoğan nazirlər kabinetinin toplantısının ardından açıqlamalar verəcək. Dövlət başçısının abşa qarşı atılacaq addımların nədən ibarət olacağını açıqlayacağı istisna edilmir. Qarşıdakı günlərdə və aylarda fərqli forma və dərəcələrdə qarşılıq veriləcək. Bu gün nazirlər kabinetindən sonra Ərdoğan açıqlamalar edəcək. Uyğun olduğunu hesab etdiyimi, yer və zamanda bu ədalətsiz açıqlamaya qarşılıq verməyi davam etdirəcəyi, kələn abşa qarşı atılacaq addımların nədən ibarət olacağı barədə suallara cavab verməyə yerli mənbələr AB şərbi hava qüvvələrinin istifadəsində olan incirliq hərbi bazasının bağlanacağını istisna etmir.